Karipazm nedir ve hansı hallarda istifade olunur? Terkibi aşağıdakilerden ibarettir. Bir flakonda 350 farmakovigilans papain vardır. Farmakoloji xüsusiyyətlərinə gəldikdə, karipazim preparatı lateksdən, yəni qovun ağacının, yəni papayanın, dəyməmiş meyvələrinin qurudulmuş südə bənzər şirəsindən əldə olunur. Preparat kimyəvi quruluşuna görə suda həll olan proteolitik fermentlərin cəmidir. Onun aktiv komponentlərinə papain, ximopapain A, ximopapain B, peptidaza A, peptidaza B fermentləri daxildir. Preparat geniş təsir spektrli proteolitik aktivliyə malikdir. Preparat kollagen qığırdaq toxumalarına təsir göstərir, fəqərə arası disk toxumalarının regenerasiyasını gücləndirir, nekrozlaşmış toxumaları parçalayır, qatı selikləri, eksudatları, qan laxtalarını durulaşdırır. İstifadəsinə dair göstərişlər aşağıdakılardan ibarətdir. 3-cü dərəcəli yanıqlar zamanı qartmaqların xaric olmasını və yara sətlərinin İrinli nekrotik toxumalarının qalıqlardan təmizlənməsini sürətləndirmək məqsədi ilə və ya yara sətlərində və yataq yaraları proseslərində granulyasiyanı sürətləndirmək üçün istifadə olunur. Əks göstərişlərinə gəldikdə, preparatın tərkibindəki hər hansısa bir komponentə qarşı yüksək həssaslıq olduqda, vena daxilinə istifadəsi, əzələ daxilinə istifadəsi, toxumalarda gedən kəskin iltihabi proseslər zamanı, kəskin virus xəstəliklərində, elektrod ilə təmas nahiyəsində dəri xəstəlikləri olduqda preparatın istifadəsi əks göstərişdir. Hamiləlik və laktasiya dövründə istifadəsinə gəldikdə, xüsusi tədqiqatlar aparılmadığına görə hamiləlik və laktasiya dövründə istifadə etmək tövsiyə olunmur. Əlavə təsirlərinə gəldikdə, allergik reaksiyalar baş verə bilər və müalicə zamanı 5-ci və 8-ci prosedurlar arasında əsas xəstəliyin müvəqqəti kəskinləşməsi mümkün olur. Doza həddi aşıldıqda qaşınma və bədən temperaturunun yüksəlməsi ilə meydana çıxan həssaslığın yüksəlməsi zamanı antihistaminlə müalicə aparmaq lazımdır və yerli hidrokortisondan istifadə etmək lazımdır. İstifadə qaydası və dozası aşağıdakı kimidir. Karipazim ambulator şəraitdə və ya stasionarda istifadə olunur. Dərinin iltihabi irinli zədələnmələrinin müalicəsi zamanı qartmağın qalınlığından asılı olaraq 0,5%-li, 1%-li və ya 2%-li məhlul şəklində istifadə olunur. Məhlulları 0,5%-li novokain məhlulu ilə və ya natrium xloridin izotonik məhlulu ilə hazırlamaq lazımdır. Preparatla isladılmış salfeti, yanıq və ya yataq yarası üzərinə yerləşdirmək və nəm keçirməyən sarğı ilə bağlamaq lazımdır. Ümumi bədənin 30%-dən çoxunu preparatla eyni zamanda işləmək olmaz. Sarğını sutkada bir dəfə və ya iki gündən bir dəyişmək və bu zaman qopan nekrotik toxumaları kənarlaşdırmaq lazımdır. Müalicə kursu 4-12 gün təşkil edir. Həm YouTube, həm də TikTokda paylaşdığım videolardan xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın. Video maarifləndirmək məqsədi ilə hazırlanmışdır. Reklam xarakteri daşımır. Videonu hazırladı Haşım Orucov.